Aktrisa Pervin Abiyeva'nın sevgilisi, geçmiş polis leytenantı Murat Abdullayev'in kardeşi Cavid Abdullayev dünyasını değişip. Bir az oxu aza istinaden haber verir ki, 2019 ilin dekabrın 31'i yatıp yuxudan oyanmayan Cavid'in cenazesi artık Bakı'ya getirilip. Qeyd edilir ki, Pervin Abiyeva Miss Azərbaycan 2019 gözəllik yarışmasının qalibi Səmra Hüseynova və hər iki qardaş Murad və Cavid Abdullayevlər yeni ili Ukraynanın paytaxtı Kiyev şəhərində yerləşən Kiyev klubda keçiriblər. Amma bayram gecəsi mərhumun nədən vəfat etdiyi hələlik naməlumdur. Hadisə haqqında məlumat yayılandan sonra Pervin Abiyeva şəxsi Instagram hesabını bağlayıb. Xatırladaq ki, Murad Abdullayev Pervin Abiyeva ilə olan görüntülərinə görə işdən çıxarılıb. Daxili İşlər Nazirliyinin yaydığı rəsmi məlumatda qeyd olunur ki, polis haqqında qanunun və Daxili İşlər Nazirliyinin əməkdaşlarının etik davranış kodeksinin müvafiq maddələrinin tələblərini pozaraq dəbdəbəli eş işrət məclisi təşkil etməklə müəmmalı həyat tərzi keçirən şəxslərlə birlikdə doğum günü qeyd edərkən daxili işlər orqanları əməkdaşı olmasını xüsusi qabartdığına etdiyi polis adına yaraşmayan çılğın hərəkətlərinin yanındakıları tərəfindən qeydə alınaraq internet resurslarında yayılması ilə nəticələndiyinə, polis nüfusuna xələl gətirdiyinə görə Murad Abdullayev Daxili İşlər Nazirliyinin əmri ilə xidmətindən xaric edilib. Cavid Abdullayevin ölümü haqqında ilk məlumatı Xəbərçi Az səhifəsi yayımlayıb. Allah rəhmət eləsin.